Rusiya Xarici İşlər Naziri Sergey Lavrov İranlı həmkarı Məhəmməd Cavad Zərif ilə birgə mətbuat konferansı keçirib. Regionda hazırki vəziyyətə və Dağlıq Qarabağdakı proseslərdən danışan Lavrov 9 noyabr 3 tərəfli razılaşmasına toxunub. Различные идеи в рамках Hazırda vəziyyət fərqlidir. Real proses gedir. Prezident Putinin vasitəçilik səyləri onun Azərbaycan prezidenti və Ermənistanın baş naziri ilə apardığı çoxsaylı danışıqların nəticəsində 9 noyabr razılaşması imzalandı. Bu razılaşma bütün döyüş əməliyyatlarını tamamilə dayandırılması ilə yanaşı, əksəriyyəti Rusiya və ATƏT-in Minsk qrupunun digər həmsədrləri tərəfindən hazırlanan prinsiplərə uyğun olan həll yollarını nəzərdə tutur. Vəziyyət bu prinsiplərə uyğun formalaşdı. Lakin çoxsaylı insan intiqisi bahasına со стороны и Азербайджана и со стороны Армении. Rusiya Xarici Siyasət İdarəsinin başçısı əlavə edib ki, ölkəsi Dağlıq Qarabağdakı vəziyyəti diqqətdən kənar qoymaq niyyətində deyil. Bunu yanvarın 11-də Moskvada Putin, Əliyev və Paşinyanın iştirakı ilə keçirilən sammitdə təsdiqlədi. Lavrov bildirib ki, İran, Türkiyə və Gürcüstan bölgənin dinç və firavan yaşamasında maraqlıdır. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə sülh sayəsində regionun iqtisadi inkişafa doğru irəliləyə biləcəyinə diqqət çəkib. O bildirib ki, barışıq sinerji yaratmağa bütün bölgənin iqtisadi tərəqqisini aparan yollar tapmağa imkan verəcək. Müşfiq Tofiqoğlu, Yelmar Məmmədli, Baku TV.